Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu Abdullayev Amil Hümbətoğlunun ölüm faktı barədə Füzuli Hərbi Prokurorluğuna məlumat daxil olub. Vətən İnfo az xəbər verir ki, fakt üzrə Füzuli Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Füzuli Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib. İş üçün əhmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb. Şahidlər dindirilib. Müvafiq ekspertizalar təyin edilmiş və digər zəruri istintaq hərəkətləri həyata keçirilib. İlkin istintakla ordumuzun zabiti Abdullayev Amil, digər zabit Abdullayev Nizami Eynullah oğlu tərəfindən aralarında yaranmış mübahisə zəminində qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən olunduğundan o şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır. Allah hərbçimizə rəhmət eləsin.